2020-ci ildən gözlənilən hadisələrdən də sizi xəbərdar edirik. Kommunal sahələrdən ən çox əhalini, vətəndaşları narahat edən sahələrdən də xəbər verəcəyik. Azərqazın hesabatı var. Mürvət bizi gözləyir indi. Və yanında da Azərqazın sözçüsü Ceyhun Səfərov var. Salam, sabahın xeyir Mürvət. Ay Mürvət. Salam Ura, salam Sevda, sabahınız xeyir. Sizi və bütün tamaşaçılarımızın bayramı təbrik edirəm. Təşəkkür edirik. Qeyd edim ki, hazırda yanımda Azərqaz Hesabat Birliyinin mətbuat katibi Ceyhun Səfərovdur. Ceyhun bəy bizə təmsil etdiyi qurumun 2019-cu ildə gördüyü işlər və 2020-ci ildə planlaşdırılan işlər barədə qısa məlumat verəcək. Ceyhun müəllim, sizə bayramınızı təbrik edirik. Nə deyə bilərsiniz? Hansı işlər görülüb və görüləcək? Təşəkkür edirəm. Mən də bizi izləyən tamaşaçıları təbrik edirəm. Həm yeni il münasibəti, həm də dünya Azərbaycanlıların həmrəylik günü münasibəti ilə. Artıq ölkənin deməli qazlaşma səviyyəsi 96%-ə çatıb və bu o deməkdir ki, ölkədə xeyli qazlaşma işləri həyata keçirilib. Bu il biz 92 yaşayış məntəqəsində qazlaşma işləri apardıq. Bura kəndlər, qəsəbələr və yeni yaşayış massivləri daxil idi. Bakı şəhərində isə Bakı və Bakı ətrafı da əsasən yeni yaşayış massivləri idi. Proqram üzrə 22 yaşayış massivində qazlaşma işləri aparılmalı idi. Bunların 6-sında qazlaşma işləri başa çatıb, digərlərində isə gələn ilin yaz aylarına qədər bu işlər də tamamlanacaq. Onu da qeyd etmək istəyirəm ki, 2020-ci ildə Azərbaycanda qazlaşma ilə bağlı xeyli təkliflərimiz var. İlkin olaraq onu deyə bilərəm ki, Bakı şəhərində biz yeni yaşayış massivlərində 100%-li qazlaşmaya nail olmağa çalışacaq 2020-ci ildə. Amma bunu biz izləyən tamaşaçılar onu da bilsinlər ki, bu nisbi bir rəqəmdir. Çünki 100%-li qazlaşma olsa da, xüsusən də Bakıda yeni məhəllələr salınır, yeni evlər tikilir. Biz yəni o statistika tez-tez dəyişilə bilər. Amma buna baxmayaraq proqramda öz əksini tapdıqca dövlət proqramında hər birinin, hər bir yaşayış məntəqəsinin qazlaşdırılması üçün əlimizdən gələni edəcəyik.